axşamınız xeyir. Bizi 100 illik yubileydən bir il ayırır. Gələn il Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasının 100-cü il dönümü tamam olacaq. Bu sıradan bir il dönümü deyil, bu Avropa oyunları deyil ki, Lady Gaga'ya pul verəsən və mahnı oxuturasan. Bu Azərbaycanı beynəlxalq ictimaiyyətə tanıtdıra biləcək, üzümüzü ağ, başımızı uca edəcək nadir tarixi bir fürsətdir. Və əgər siz bu barədə hələ heç nə eşitməyibsinizsə, bu özü də problemin bir göstəricisi ola bilər. Çünki belə il dönümünə əvvəldən ciddi illərlə hazırlaşırlar. Elə keçən il qondarma erməni soyqırımının 100 illiyini dünyada yaratdığı rezonansı xatırlayaq. Bu yaxınlarda Azərbaycan müstəqilliyinin 25-ci il dönümü tamam oldu. Lakin nəticə gözlənilən olmadı. Sonda məlum oldu ki, qeyd etmək üçün elə bir səbəb də yoxdur və Azərbaycan sən demə öz müstəqilliyini bəyan edən ən axırıncı respublikalardan olub. 91-ci ildə Azərbaycan öz dövlət müstəqilliyini elan edən müttəfiq respublikalar arasında birincilər sırasında deyildi. Öz dövlət müstəqilliyini elan edən müttəfiq respublikalar arasında Azərbaycan sayca 13-cü idi. Bu tarixdir. Biz tarixi bilməliyik, yaddan çıxarmamalıyıq. Hesab edirəm ki, Azərbaycan daha əvvəl öz dövlət müstəqilliyini elan edə bilərdi. Görəsən, prezident bizi nəyə görə belə avam sayır? Axı, bunu yoxlamaq çox asandır ki, Azərbaycan parlamenti öz müstəqillik bəyannaməsini 1991-ci il avqustun 30-unda qəbul edib. Bundan 2 ay sonra isə parlament müstəqillik haqqında konstitusiya aktını qəbul edib. Gəlin görək, Azərbaycan doğrudan mı müstəqilliyini bəyan edən 13-cü ölkədir? Faktlara müraciət edək. Beləliklə, keçmiş Sovet Respublikaları arasında ilk olaraq Litva 1990-cı il martın 14-də öz müstəqilliyini bəyan edir. Növbəti il 91-ci il aprelin 9-u Gürcüstan müstəqil olur. 91-ci il avqustun 20-si Estoniya öz müstəqilliyini bəyan edir. 4-cü Sovet Respublikaları arasında isə Latviyadır. 21-i avqust. 5-ci Ukrayna 24-ü avqust. 1991-ci il 6-cı Belarus 25-i avqust. 7-ci yerdə isə Moldova 1991-ci il 27 avqustda öz müstəqilliyini bəyan edir. 8-ci yerdə isə Azərbaycandır 91-ci ilin avqustun 30-unda öz müstəqillik bəyannaməsini qəbul edib. 9-cu yerdə Qırğızistan, elə onunla eyni gündə Özbəkistan, 9 sentyabrda Tacikistan, 12-ci yerdə isə 21 sentyabrda Ermənistan öz müstəqilliyini bəyan edir. Daha sonra 13-cü 27 oktyabrda Türkmenistan, 14-cü Respublika olaraq 12 dekabrda Rusiya və nəhayət ən sonuncu olaraq dekabrın 16-sı Qazaxıstan öz dövlət müstəqilliyini bəyan edir. Beləliklə, Azərbaycan 15 Sovet keçmiş Sovet Respublikaları arasında heç də 13-cü yox, 8-ci ölkədir. Odur ki, Azərbaycandan sonra hələ Rusiya, Ermənistan, Qazaxıstana daxil olmaqla daha 7 Sovet Respublikası Azərbaycandan sonra öz müstəqilliyini bəyan edib. Lakin müstəqillik bəyannaməsi də başlanğıc deyil. Ondan əvvəl 90-cı ilin 20 yanvar qırğını olub. 130 dinç sakin öldürülüb. 1988-ci ildən başlayaraqsa meydan hərəkatı, onun qorxmaz liderləri və cəsarətli fəalları müstəqilliyimiz uğrunda mübarizə aparıblar. Və təsadüfi deyil ki, 1989-cu ildə Newsweek jurnalı Azərbaycanı ilin xalqı adlandırıb. Odur ki, Azərbaycan Sovet Respublikaları arasında istirdən qopmağa çalışan, buna can atan və mübarizə aparan sonuncu respublikalardan deyil, əksinə, birincilərdən olub. Öz dövlət müstəqilliyini elan edən müttəfiq respublikalar arasında Azərbaycan sayca 13-cü idi. Mən ilk dəfə də görürəm ki, dövlət başçısı öz ölkəsinin tarixini bu qədər təhrif etsin və aşağılasın. Doğrudanmı Azərbaycanın 25 illik dövlət müstəqilliyi tarixi lavaş və dolma davasından daha az əhəmiyyətlidir? Görürsən, bu təhrifdən kim və nə qazanmış olur? Və əgər o vaxt Azərbaycan xalqının tələbi ilə Heydər Əliyev hakimiyyətə gəlməsəydi, Azərbaycanın taliyi çox
ağır, acınacaqlı ola bilərdi. Doğrudan da utanc gətirən mənzərədir. Görəsən, Azərbaycan Xalq Cümhuriyyətinə, Şərqin həsrətlə baxdığı demokratik cümhuriyyətin 100-cü il dönümünü də eyni bayram təntənəsi gözləyirmi? Görəsən, orada da tarix təhrif olunacaq və olanlar səhv çıxarılacaqmı? Bəlkə bilmirlər bayramı necə edərlər. Ona görə də mən bunu bilənə, Azərbaycan Xalq Cümhuriyyətini yorulmadan araşdıran Aqsaqqal Şir Məmməd Hüseynova müraciət etmək istəyirəm. Yəni 2018-də bəli. Azərbaycan Xalq Cümhuriyyətinin, Azərbaycan Parlamentinin, Azərbaycan qəzetinin, Azərbaycan qəzetinin 100 illik yubileyidir. Yəni yubileylər ilidir. Bəli. Bilirsiniz, Məmmədəmin Rəsulzadədən belə bir ifadə var. Biz hər insan bir fərd dünyaya gətirir. Hə? Evladı olur da. Bəli. Bir millət də, millət də doğur. Amma o dövlət dünyaya gətirir. Əgər sağlam millətdirsə, yaşamaq qabiliyyəti varsa, o müstəqil dövlət yaradır. Dövlət yaradır. İndi valideyn öz evladına nə qayğı göstərirsə, millət də öz evladı olan dövlətə o cür qayğı göstərməlidir. Sizcə bu qayğı nədən ibarət olmalıdır? Yəni onu qorumalıdır. Onu qorumalıdır. Onu müdafiə etməlidir. Onu inkişaf etdirməlidir. Və Məmmədəminin belə bir ifadəsi var. Biz hər bir vətəndaş, Azərbaycanlı, hər bir Azərbaycan türkü, üç şeyi yaddan çıxartmasın. Bu vətən də bizimdir. Bu millət də bizimdir. Bu dövlət də bizimdir. Yubiley deyil ki, iclas eləyəsən, nə bilim, çıxış eləyəsən, konsert eləyəsən. Xeyr ha. Gələk, yaşamaq şövqola. Dövləti yaşatmaq xövqola hər bir Azərbaycanlı da. Xövqlə yaşamaq lazımdır. Müstəqil dövlət olan millətin vətəndaşı o dövlətin xövqü ilə yaşamalıdır. Mən 93 yaşım var. Bəli. Amma mən o yubiləyə 4 ildə hazırlaşıram. Nə ilə hazırlaşıram? Elə belə sözlə yox. Mən Cumhuriyyətin bir illik ipsəndə, 1919-cu ildə, may ayında, Məmmədəmin Cəhil, Zeyir Hacı Bəyli, bunlar bir istiqlal məcmuəsi çap ediblər. Cumhuriyyətin bir yaşı ipsəndə onun tarixini yazıblar. Mən onu çap edim, həm orijinalını, həm özünü, Ədəb Əlifbasından gördüm, Latin qrafikasına çap edmişəm. Dövbe yazmışam ki 14. ildə 1 yaş 100 yaş gəlir. Gələk biz onu bu gün qarşılayaq. Bu Azərbaycan Xalq Cümhuriyyətinin tarixini tədqiq edən bir araşdırmaçı kimi sizcə biz bugün bu ənənələrə sahib çıxmışıqmı? Bax, bugünkü bizim qanunverici orqanımızı götürün, bugünkü məhkəməni götürün. Biz sahib çıxmışıqmı o dəyərlərə? Bilirsən, bizim bəli. Biz məsələ varaq, 25 yaşlı bir uşaqdan, üç cavandan, müdürlük tələb eləmək olar, soruşur səndə. Amma onların da 100 yaşı yox idi bunu edənlər. Cumhuriyyətin kəndisi, yox, kəndisi 25 yaşında müstəqillik var. 25 yaşında biz, bu cumhuriyyətin o qədər düşməni də var ki, İrmənilər ərazimizin 20%-ni işgal edirlər. Bilirsən, dünya belədir ki, dünya mübarizə meydanıdır. Bilirsən, hər halda 80% işgal olunmamış ərazimizdə. Şir Məmmədim, 80% işgal olunmamış. Ona görə də. Yox, 20% işgal olunur. Təsəbbürsən, bunu niyə deyirəm, ha?
bunu. Bəli. Ona görə ki, mübarizə tarixin yoludur. Hamar yol deyil. Tarix mübarizə meydanıdır. Gerek bilirsən, vətəni sevən olsun. Vətən üçün, vətən mana eləni yox. Sən vətənə nə eləmişsən? Vətənin inkişafı üçün, millətin tərəqqisi üçün, namusla işləmək, qeyrətlə işləmək, rüşvətlə, yalanla, oğurluqla, yerlibazlıqla millət yaşamaz, dövlət də yaşamaz. Şirvan Məfəli, mən ümid edirəm ki, yaxın bir zamanda, çünki artıq bir il qalıb, bu qısa bir müddətdir, yəqin ki, prezidentin 100 illik yübileyin qeyd olunması ilə bağlı bir fərmanı, bir qərarı olacaq. Siz o qərarda nələri görmək istərdiniz? 100 illik münasibəti ilə hansı işlər görülməlidir Azərbaycanda? Bir şey var, bu bizim millətin bircə xasiyyəti var. Vəzifə qoymaqda qoşarıq. Ama icrada o kadar kuşak dövülür. Serencan Bey neyle var? Falan şey olsun. Bilirsiniz. Bundan iş yaşı bırakır. Bizim ne Serencan olur olsun. Bu yumruğu biz kaydedeceğiz. Öyle şehir isteyen gibi kaydedeceğiz. Zaten tırlar çıkmakta geçmiş. Ben o 3 yıldır niye hazırlanmışım? Mesela aynı işte benim 23 verilişim olur Cumhuriyet'e hazır olunmuş. Mesela bilirsen mi? Yani gerek bizim meseleyi de istedim bilirsen ha. Her gerek özü de bu yubileye hazırlaşsın. Bak ben de hazırlaşırım. Benim iki kızım var. Biri rektördü, biri prorektördü. Ona da hazırlaşırlar. Nelerim de hazırlaşır. Yani söhbet giyinmekten, geçinmekten, ne bileyim neden geçmeyeyim. İş göresen gerek. Bilirsen mi? Namusun işleyesen gerek. Bilirsen ki... Azərbaycan Xalq Cumhuriyyətinin 100. il dövümünə 1 il vaxt qalar. Bu çok küçük bir zamandır ve hazırlık işlerine derhal bir an sonra başlamak lazımdır. Belki bu da tarixin bir işidir ki, Azərbaycan Xalq Cumhuriyyətinin 100. il dönümü ülkemizde növbəti prezident seçkilərində təsadüf edəcək. Belki biz bu fürsətdən istifadə edib ülkemizde yeniden demokratik dəyərlərə sahib çıxaq. Axı, qurucu ataların qoyub getdiyi mirasa bundan daha yaxşı töhfə təsəvvür etmək çətindir. Salamat qalın.